Sürəyyanın Şəhriyarı sevdiyini öyrənəndə şairi zindana salırlar. Rıza Şah xidmətçilərə əmr verir ki, məhbusların qəhvəsinə zəhər döksünlər. Bundan xəbərdar olan şairin anası xidmətçilərə yalvarır ki, oğlu çox cavandır və seyiddir, onu öldürməsinlər. Xidmətçi gizlincə razılıq verir. Şəhriyar zindanda 18 gün qalır. Eşqinin ucbatından zindana düşən Şəhriyarı bu dəfə Nişabura sürgün edirlər. Şəhriyar Nişaburda olanda Rıza Şah Çırağəlini saray sənədlərindəki səhvinə görə qəhvəsinə zəhər döküb öldürtdürür. Sonralar dostlarının çoxlu səy nəticəsində ustadını Nişapurdan Tehrana gətirə bilirlər. Şair söhbətlərində Sürəyyədən çox da bəhs etmir. Lakin bir dəfə söz açılanda deyir ki, əgər Sürəyyə ilə izdivacım olsaydı, indi doktor Məhəmməd Hüseyn Təbrizi idim. Daha indiki Şəhriyar deyildim. Məni bura yüksəldən o eşq, o ayrılıq oldu. Yatmış hamı, bir Allah oyadı, bir də mən. Məndən aşağı kimsə yox, ondan da yuxarı. Qorxum budur, yar gəlməyə birdən yarılar süb. Bağrım yarılar sübhüm, açılma sən tarı. Şairin daim qəmli olması onun duyğusal xarakteri ilə də bağlı idi. Anasının ölümündən sonra içində acı xatirələri və faciələr olan həsrət şairi Tehranda yoxsa Təbrizdə qalmasına qərar verə bilmir. Çarəsizlikdən Hafizin Bəxtnamə kitabı ilə fal tutur. Qaydım gedim şəhrimə, Şəhriyar olum. Beyti onun həm təxəllüsünü, həm də Təbrizə getməsini müəyyənləşdirir. 1953-cü ilin ortalarında doğma vətəni Təbrizə qayıdır. Bankda işləməyə başlayır. Təbrizə yerləşdikdən sonra 1954-cü ildə özündən 22 yaş kiçik ibtidai sinif müəlliməsi olan qohumu Əzizə ilə evlənir. Onların iki qızı və bir oğlu dünyaya gəlir. 21 illik ailə həyatından sonra 1975-ci ildə Əzizə xanım infarkt keçirərək vəfat edir. Həyat yoldaşının qəfil ölümü şairi bərk sarsıdır. Sən yarımın qasidisən, əylən sənə, çay demişəm. Əylən sənə, çay demişəm. Xiyalini göndəribdir, bəs ki mən axay demişəm. Ax gecələr yatmamışam, mən sənə laylay demişəm. Sən yatalı mən gözümə, bu qızları say demişəm. Hər kəs sənə ulduz deyə, özüm sənə ay demişəm. Səndən sonra həyata mən şirindirsə, zay demişəm. Azərbaycan və İran ədəbiyyatının 20-ci əsrdəki dahi şairlərindən biri olan Şəhriyar yaradıcılığında fars dilinə üstünlük verir. Hətta şair fransızca da şeirlər yazır. Onun ilk kitabı 1931-ci ildə nəşr olunur. Sonralar şairin 4 cildlik divanı, 2 cildlik seçilmiş əsərlər kitabı çap edilir. Şairin təbrincə desək, onu Azərbaycanca yazmağa anasının siması vadar edir. Farsca yazdığı şeirlərin çoxluğundan şikayətlənən anası Köfkəb xanım deyir, hər yerdə, radiolarda sənin şeirlərin məşhurdur. Hər kəs sənin fars şeirlərini sevir. Bəs mənim dilimdə şeirlərin niyə yoxdur? Anasının bu sözlərindən ilhamından şair təkrar olunmaz bir poema yaradır. Bu, Şəhriyar yaradıcılığının zirvəsi sayılan 1954-cü ildə yazılmış Heydər Babaya Salam poemasıdır. Heydər Baba ildırımlar çıxanda, Heydər Baba ildırımlar çıxanda, Sələr sunan şaqqıldaşı baxanda, Sələr sunan şaqqıldaşı baxanda, Qızlar ona səhv bağlayıb baxanda, Qızlar ona səhv bağlayıb baxanda, Salam olsun şövkəti zəyilizən, Mənim də bir adım gəlsin dirizən.